Salam əziz YouTube izləyicilərimiz. Bugün sizə 9 mərtəbəli binanın 8-ci mərtəbəsindən mənzil təqdim edəcəyik. Mənzil düz xalqlar metrosunun çıxışında yerləşir. Metro ilə məsafəsi maksimum 30 metrə olar. Mənzil təmirdən yeni çıxıb. Kosmetik təmir olunub. Bura giriş hissəsidir. Leningrad layihəsidir. 3 otaq qanunludur və razdel otaqlardan ibarətdir. Bura mənzilin ikinci yataq otağıdır. Təmiz Leningraddır. Hər tərəfə balkonları var. Pol parketdir, plaklanıb. Hər iki tərəfdən çıxış var. Burada ağardılıb. Metro orada yerləşir. Yəni maksimum 30 metr olar bina ilə metronun arası. Qaraqarayev prospektinə baxır. Keçək növbəti yataq otağına. Bura uşaq otağıdır, belə deyirlər. İstilik sistemi kombidir. İstilik sistemi kombidir. Burada da pol parketdir. Bura mənzilin ayaq yolsudur. Bura mənzilin hamamıdır. Burada mətbəxidir. Mətbəx mebeli burada nəzərdə tutulub. Bütün otaqlar reşotkalıdır. Həyətində bağçası var. Məktəbi var. 10 nömrəli məktəb, 129 nömrəli məktəb. Bu da bağçadır. Yəni heç bir uzağa getməyə ehtiyac yoxdur. Hər şey məhəllədədir. Həm də metronun düz yanıdır. 9 mərtəbəli Leningrad layihəli binanın 8-ci mərtəbəsində yerləşir. Qiymət aşağıda qeyd edəcəm. Zəhmət olmasa kanalımıza like edin, abunə olun, yeni videolarla tanış olun.